Yamanda rıkmışam sensiz bu gece. Deyirəm nə ola sən gəl indicə. Hoş gördük yanınızı. Hoş gelmişsiniz. Ne güzel ki bugün görüştüğü gün sizinle. Gerçekten, hakikaten. Ama bu görüşten daha önce dünen de görüşmüştük. Dünen burada başka bir ab-ı hava var idi. Dünenki ab-ı hava, bugünkü ab-ı hava birbirinden farklı. Dünen bura, yani bu birinci sıralarda tesevvür edin. Əlil uşaqlar, şikestler, kocalar evinin nümayəndələri. Aslanlar, əskərlərimiz buradaydı. Bir sıra bir sıra şirketlerden, bir sıra bir sıra, yani bütün bunlar hamısı da elə bax, bu dəqiqə səhnə arxasında həyəcanından tir-tir əsən xanımın o xeyriyyəçiliyindən, onun ürək açıqlığından, onun gerçi həqiqətən öz xalqına, millətinə, elinə, obasına olan bağlılığından irəli gələn hisslər idi ki, elə bu hisslər üstündə köklənmişdi dünənki konsert. Bugün amma siz buradasınız və bugün doğrudan da bura gəlişinizdən biz də çox şadıq. O da hər bir kəs bugünkü konserti təşkil edən insanlar. Təbii ki, bu dəqiqə dəvət edəcəyim bu qızcığaz öncə illər keçib ötsə də bil ki, yalnız səninəm deyib aranızda oldu. Elimizə yaz gəlmədən baharı gətirdi, bahardan başqa. O, dəniz deyib dalğalar kimi çağladı. Sən mənə kədərdən başqa nə verdin? Sən mənim ən zərif gülümü dərdin dedi. Və ən sonda yağış deyib gecənin bir aləmində elə bax yağış kimi yağdı, yağdı, yağdı. Və ən axırda kiçicik bir qızın əziz xatirəsinə həsr etdi. Əlvida gedirəm dedi. Amma bugün bura gedirəm yox. Bu dəqiqə bura gələcək Azərbaycan estradasında dönüş nöqtəsi misilsiz rüya. История произошла в нашем городе Баку. Хотите верьте, а хотите нет, но это было. Итак, слушайте, любовная история под названием «Ты и я» или «Небо и земля». Землей, цветными красками мы идем с тобой в поход со сказками. В мире суеты нам больше места нет. Мы идем встречать с тобой рассвет. Посмотри вокруг, природа щедрая дарит красоту неимоверную. Легкий ветерок нам дует с берега. Эту красоту тебе дарю. Все хочу делить с тобою поровну. Как мне дальше жить? Теперь мне все равно. Я тебя нашла на свою беду, на свою беду, на свою беду. Звезды и луна поют мне песню про мою судьбу, про мою любовь. Жизнь благодарю за то, что я тебя люблю. То состояние. Сейчас как-то спешу, я на свидание. Встретиться с тобой мне так не терпится. Мысленно я время тороплю. В парке у пруда стою.
Открываю с букетом роз. Вдруг ты не придешь, и на душе мороз. Странный силуэт я вижу издали. Ветер треплет волосы твои. Все хочу делить с тобою поровну. Как мне дальше жить? Теперь мне все равно. Я тебя нашла на свою беду, на свою беду, на свою беду. Звезды и луна поют мне песню про мою судьбу, про мою любовь. Жизнь благодарю за то, что я тебя люблю. Смотрю, не знаю, что сказать, словно в первый раз. Я путаю слова, понесет с тобой нас бурная река. Звезды зажигают облака. Не поверь, прошу, я не умею лгать. Я тебя нашел и не хочу терять. Сердце берегу, смотрю в твои глаза. Верю, это радость и слеза. Все хочу делить с тобою поровну. Как мне дальше жить? Теперь мне все равно. Я тебя нашла на свою беду, на свою беду, на свою беду. Звезды и луна поют мне песню про мою судьбу, про мою любовь. Жизнь благодарю за то, что я тебя люблю. Gəlişiniz, qədəmləriniz xoşlu olsun. Mənim üçün də, elə hamı üçün. Bir daha salamlayıram hamınızı. Təşəkkür edirəm, belə bir dəqiqələrdə siz hamınız mənimsiz. Mənim sənət dostlarım, mənim əziz bəstəkarlarım, mənim atam, mənim ailə üzvlərim, mənim qonaqlarım. Hamınızı, hamınızı. Çox sağ olun ki, siz varsınız. Ümumiyyətcə, mənim həyatımda. Qalanı yola saldıq, deyiyyə. Anar müəllim, Məhməd xanım, çox istədi ki, mən rus dilində mahnı oxuyum. Bütün alqışlar ora gedəcək. Niyə deyəm, üzümə baxırsınız, nə oldu? Keçirəm mənim çox sevilən mahnılarımdan ikisinə. Söylə, qovuşmaz. Hamınız bilirsiniz, bəstəkarı Nailə xanım Mir Məhmədli. Mən hərdən çox yaxın insanlara deyirəm, onlar mənim üçün anadılar, atadılar. Hərdən kimsə belə baxır da, belə.
ki niye hele deyirsən? Adam bir anası olur, bir atası. Orası düzdür. Məni dünyaya gətirən ana var. Mənim pünövrəmi qoyan ata var. Orası düzdür. Mən bunu yox demirəm. Amma mənim atam da, mənim anam da razılaşar bununla ki, mən çox az yaşdan düşdüm böyük insanların, demək olar, yaxşı mənada desək, qucaqlarına. Onlar mənim üçün həm ana oldular, həm ata. Birinci, atam Yaqub. Xoş gəlmişsən, babam. İkinci atam oldu mənim, yəni, həyat artıq dərslərimdə, addımlarımda. Oldu Vagif Gərazadə. Üçüncü səfər ata mən dedim Hikmət Mirməmmədliyəm. Çünki mən Vagif müəllimdən sonra düşdüm məhz onların ailəsinə. Və burada zalda, inanın, çox insanlar əyləşib ki, Nailə xanım, sonra Sveta xanım, Ayda xanım, onlara mən ana deyirəm. Doğrudan. Bununla da fəxr edirəm ki, mənim əhatəmdə belə gözəl insanlar var. Mən yıxılsam kimsə mənim qolumdan tutub məni qaldıracaq. Ona görə də təşəkkür edirəm hamınıza. Çox sağ olun ki, doğrudan, siz mənim həyatımda varsınız, mən sizi tapdım. Heç kimi yox, başqalarını yox. Ona görə də oxumaq istəyirəm sizə Nailə xanım Mirməmmədlidən sözləri Dilarə şəhidə aid olan Söylə səni necə, söylə səni necə unudum. Təşəkkür edirəm. Qalmışam həsrətin dumanında mən illərin kileyli gümanında mən xoşbəxt olmadım zamanında mən söylə sən necə söylə sən necə unudum Qalmışam həsrətim dumanında mən illərim gileyli gümanında mən xoşbəxt olmadım zamanında mən söylə sən necə söylə sən necə unudum sən uzaq Üst tuttuğum yollar duman, saadetim
daha güman hükmünü verecek zaman kavuşmaz yolumuz bir daha dönüp bir gün geleceğize razı kalacaksınız ki niye böyle kısa kısa? Ha, ne gelecek? Gelecek. Bu gece. Gözlerin gözümden
Teşekkür ederim. Mahnının bestekarı Kemal müəllimə aiddir. Sözləri isə Baba Vəzir oğluna. Bu bizim ilk işimizdir. İnşallah axırıncı olmaz. Dəniz. Sonsuz bir deniz, ben senin koynunda gemi. Sen bana hamudan aziz, ben kaldım sana yat kimi. Sen tufanlar çağlayan sonsuz bir deniz, ben senin koynunda gemi. Teşekkür ederim. Çok sağ olun. Baba müəllim, var olasınız.
yazan əlləriniz var olsun. Kemal müəllimə də təşəkkür edirəm. Mən Röyanın bu konsertinə, Heydər Əliyev adına sarayda keçirilən möhtəşəm konsertinə böyük məmnuniyyətlə gəlmişəm. Çünki Röyə həmişə öz tamaşaçılarına, xüsusən də mahnılarını oxuduğu müəlliflərə həmişə gözlənilməz sürprizlər bəxş eləyir. Doğrusunu deyim ki, əvvəllər Röyə ilə biz çox işləmişik, lakin son işimiz, mənim bəstəkar dostum Kamalla biz Dəniz mahnısı yazdıq, Röyə ilə lentə aldıq və mahnı çox bir qısa bir zamanda çox sevildi, populyar oldu və tamaşaçıların müxtəlif nəsilləri tərəfindən çox böyük rəğbətlə qarşılandı. Yəni bu mahnı həm uşaqlar sevdi, həm gənclər sevdi və həm də artıq müəyyən yaşa çatmış insanlar. Mən nə qədər danışsam, mənim bəstəkar şairimdən doymaq mümkün deyil. Vüqar Cəmalzadə oturubsun yanınızda. Xoş gəlmişsiniz Vüqar müəllim. Salamlayıram sizi. İsmail müəllim oturub Dadaşov. Xoş gəlmişsiniz. Aqabi müəllim, məndə hər şey yerindədirmi? Sərvər Şahbəyli. Özdə möhkəm alqışlar istəyirəm, ha. Məni 16 yaşımda Gərəzadənin yanına aparan insandır. Baş əyirəm qarşınızda. Çox sağ olun. Çox sağ olun, çox sağ olun. Hə, qonaqlarımız çoxdurlar. Bir-bir görürəm yavaş-yavaş. Eybi yox. İlqar Muradov. Xoş gəlmişsiniz. Leyli xanım, xoş gəlmişsiniz. Aynur xanım. Deyirəm, qoy gəlsin ulduzlu. Gecədə bir yerdə öpüşək. Ulduz nəğməsi. Vüqar Cəmalzadə, İsmail Dadaş. Təşəkkür edirəm. Şirindir məhəbbət, yollar örək bərək. Mehriban ulduzlar parlayır nə qəşək. Bir qəlbdə otlanaq, nəğmə tək ötüşək səninlə. Dünyadan biz qaçaq, səmada görüşək. Bir yerdə əylənək, bir yerdə görüşək. Heç nədən qorxmayıb, aşkarca öpüşək səninlə. Səninlə ulduzlu gecədə bir yerdə rəqs edək. Göysü sehirli biz sanki bir mələk. Hər yeri bir nurlu nağladın dərəyinə. Sevgini həsrətli dünyaya hədiyə göndərək biz. Ulduzlu gecədə bir yerdə rəqs edək. Göysü sehirli biz sanki bir mələk. Hər yeri bir nurlu nağladın dərəyinə. Sevgini həsrətli dünyaya hədiyə göndərək biz. Thank you.
Bir de akşamınız hayır olsun. Silimi değişmişim, görmüşsünüz. Ay Allah, sen özün kömeği ol. Sevgili yeğim, aşk olmasa varlık bütün efsanedir. Sevgili yeğim, aşk olmasa varlık bütün efsanedir. Eşki dayan, mahrum olayan İnsanlığa bigane değil. Sevgidir yalnız muhabbettir hayatın cevheri. Muhabbettir hayatın cevheri. Bir könül ki, bir könül ki eşki zevkün duymasa gamhane değil. Hoşlamıram dar kafesi, balvan beni yaralamam. Hoşlamıram dar kafesi, balvan beni yaralamam. Çemellerden aralamam. Bir çiçeğe mal kumaşlı, üstte kişi hüzü kaşlı. Bir çiçeğe mal kumaşlı, üstte kişi hüzü kaşlı. Sevmirem boranı kışı, sevmirem boranı kışı. Balvan beni yaralamam, çemellerden aralamam. Sevmirem boranı kışı, sevmirem boranı kışı. Balvan beni yaralamam,
çemenler dalar ağlama, çemenler dalar ağlama. Cavil müəllim, qalxın ayağa, sizi xalq, narod, millət görsün. Neçə gündür qabal əlində saxlamağı öyrədir. Mənə oxumağı öyrətdi, təşəkkür edirəm. İndi bir təri, mən baxmayaraq ki, atam da muğam dərsi alıb Arif Babayevdən. Amma dədəmdir də utanıram. Güləcək, deyəcək, az bəsdir görüm az. Ona görə də adam özünki ilə məşq eləyə bilmir, alınmır. Yenə də sizlə məşqlərdə gördünüz ki, oxuya bilmirdim, sizdən çəkinirdim. Amma bir şey, indi mən estrada oxuyanlayım da, mən neyiniyim, əlimdən bu gəlir. Təşəkkür edirəm. Mən əminəm ki, siz bəyəndiniz. Ürəyim Diyanar, heç olmasa... Hə. Deyirəm, Nailə xanım, əynimi soydum da. Ürəyim sıxılır axı. Burada uşaqlardan yoxdur. Ay Allah, hamı ailəsi ilə gəlib, indi burada qırğın düşəcək. Deyən görək, bax orada bir oğlan, ah, de, gəl bura. Gəl. Gəl bura, soyundur məni. Altda paltar var, qorxmayın. Tez. Ürəyim diyandı, ay Allah. Hüseyin Abdullayevdən gələcək, İsmail Dadaşovdan gələcək. Səninəm, gəlirəm özə yanınıza. Hasretin de bir her
özledim seni. Hoş gelmişsiniz. Ben günlerde öptüm seni. İndi dünyamda bile değişse beni. Sen inan bil ki her gün her zaman senin. Her bir öten seherde gözledim seni. Sen inan bil ki her gün her zaman senin. Aa! Sen inan. İller ödüm geçelim bil ki ama sen inan. Benden uzak düşsen de sen beni düşünen. Ömrümün en güzel şirin nevmesi sen. Onu bil, hele gitmem. İller ötüp geçseler bil ki yalnız seninem. Benden uzak düşsen de sen beni düşünen. Ömrümün en güzel şirin nevmesi senem. Hoş gelmişsin, sandı bağrıma basıp öpürem. Ay mama. Sen payızda ayrı düşen bir yar bak kimi soğuram o sevgiden ayırma beni. Sen ayrılıp geçsen de ömrümden gelen o erken günlerim arzular seni. Payızda ayrı düşen bir nevma kimi seni. Her bir ten günlerde özledim seni. İndi dünyamda bile değişse beni. Sen inan bil ki her gün her zaman seni. Her bir ten günlerde gözledim seni. Her bir ten günlerde özledim seni. Hoş geldiniz. Onu bil. İller ötüp geçsene bil ki yalnız senin var. Benden uzak düşsen de sen beni düşünen. Götürerim. Teşekkür ederim. Zahmet olmasa benim güllerimi yere atmayın. Onu değerli insanlar getirip. Değmez. Değmez İsmail. Can, bu saat. Oy.
Teşekkür ederim ki geldiniz Rauf müəllim. Xoş gəlmisiniz. Baba müəllim. Bilirsiniz, konsertlə bağlı fikirlərim rəngarəngdir. Çünki gələndə mən bir konsert gözləyirdim. Keçən ilin konsertinə oxşayan. Ancaq bu günlər bizim estradamızda demək olar ki, röya bir təzə bir səhifədir. Onun özünə xas olan mahnıları, özünə xas olan səhnə davranışı, səhnə mədəniyyəti və o həyatda da çox sadə bir insandır. O sadəlik bunun sənətinə də keçir. Ona görə mənim çox ləzzət eləyir ki, mən onunla qəfəzdə görüşərək, onunla yaxın dost olaraq, mən bu günlərdə röyanı görürəm. Röya həmişə röyadır, dəyişmir. Bu, onun ən nisbət tərəflərindən biridir. Qaldı konsertə, bugünkü konsert çox orijinal bir proqrama ilə deyir. Məmmədlilərin bir neçə mahnısını oxuyur. Ola bugünkü günün çox məşhur bəstəkarlarıdır. Və ondan başqa da xalq mahnısını da oxuyur. Çox xoş oldu mənə ki, rus dilində də mahnı oxudu röya. Yəni, o rəngarəng bir sənətkardır və mən onu bir dost kimi çox sevirəm. Hə, görüşdüm hamınızla, gördüm. Düzdür, çoxlarınızı... Maşallah, siz çoxsuz, Allah siz çox var eləsin. Kimi görə bilmədimsə, onsuz da buradayım da. Hələ səhərə kimi bir yerdəyik. Bu nədir? Hiss edirəm ki, məni kişi qucaqlayıb. Xanımlar və canablar, mən çox fikirləşdim, röyaya nə hədiyə edirəm. Amma başa düşdüm ki, röyanın ən gözəl hədiyəsi... Şov biznesin ulduzunun hədiyəsi, şov biznesin qırğını olan bir avtomobildir. Röya, güllərdən olan bu avtomobil sənindir. Röyan, konsertini təbrik edirəm. Sənə can sağlıq, uğurlar. Həmişə bir nömrəli olasan. Ura! Təşəkkür edirəm, Murad. Sən bilmirsən, mən də nə qədər xoşbaxt oldum. Çox sağ olun, çox sağ olun. Klobadam. Çox sağ olun. Küləklər ayırdı, ayırdı bizi bizdən. Emin Kərimi! Əsirdim bu dağında Sənə yaraşıb Özümə qidam Bir dayaq kimin Yarpağı tutur ağac Sonra itirir Ona yox əlac
Teşekkür ederim. Tülay'dan danıştık. İndi danışmak istiyorum size Yağış'tan. Eşitmişsiniz. Müzikisi Aynur Hanım Adil kızına aitti. Çok sağ olun. Sözleri Leyli Hanım'a aitti. Çok sağ olun. İndi orada göreceksiniz, bilirsiniz ne? İstanbul tatili, kino. Hatırlayırsınız, kinoya çekilmişim. Bugün o fragmentlerden gideceğim. Siz bana da bakın orada. İsterim belki arzularım geçti hayata. Boş kalan yollarda tenha gezirem. Belki de ne vaksa düşerim ya da yağışım ben senden ümit isterim. Belki arzularım geçti hayata. Boş kalan yollarda tenha gezirem. Belki de ne vaksa düşerim ya da benim hayallarım aldattı beni. Sevgim dehşetli bir rüyaya benzer.
Sen gördün yağışım olup geçeni. Gördün bütün dertler benimle gezer. Benim hayallarım aldattı beni. Sevgim dehşetli bir rüyaya benzer. Sen gördün yağışım olup geçeni. Gördün bütün dertler benimle gezer. Yoktan yağışım. Aksın gözyaşım. Benimle İstanbul tatilinde çekilen oğlan, yani benim kinoda sevgilim. Yaxşı, ne olur, hayatta da olarsan inşallah. Siyahı gəlb sənə de çatar. Ha. Çok sağ olun. Yola salaq İlyası. Kesilen sol nefesin sesi gelmiş. Sevgiden bu gece gelmiş. Duyulan geceler isterim. Ahır sevgilim gelmiş. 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 Sevgiden o gece gelmiş. Duyuldan gider isterim. Darıkır sevgilim gelmiş. Gelmiş. Kime verdiğini ömürlü kefsen. Yar kimim darıxıram sen. Gelen yola bakıram bil. Demeye çok sözüm geliyor sana. Gelmiş sevgiden bu gece gelmiş. Duyuludan geceler isterim. Darıxır sevgilim gelmiş. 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 Sevgilim bu gece gelmiş. Duyuludan geceler isterim. Darıxır sevgilim gelmiş. Gelmiş. Lal kimiyim dine bilmiyorum. Niye diye bilmiyorum. Onunla hızlı hızlı gelen zaman. Gelmem sevgiden bu gece gelmem.
yatan geceler izledim. Darıhı sevdim, gel danış, gel danış, gel danış. Sevgiden bu gece gel danış. Oh, doyumdan geceler izledim. Darıhı eşat, gel danış. Ay gel danış, gel danış. Sözleri senin aslanma. Göz yaşlarım gilen gilen, öldürürsen gülen güle. Özün yaxşı bilen naz edirsen nazlı yaram, özün yaxşı bilə-bilə naz edirsen nazlı yaram. Gülüşlərin gülüm ayım, baxışların oxum yayım. Ay bu dünyada sevgi payım, sənsən mənim nazlı yaram. Bu dünyada sevgi payım, sensin benim nazlı yarım. Ha, ha. Sen gündüzüm, sen günümsen, sen nefesim, sen ünüm, sen ay, sen imanım, sen dinim, sen bəxt ulduzum, alım yazım. Sen imanım, sen dinim, sen ah, bəxt ulduzum, alım yazım. Gülüşlerin gülüm ayım, bakışların oxum yayım. Ay dünyada sevgi payım, sensin benim nazlı yarım. Bu dünyada sevgi payım, sensin benim nazlı yarım.
Teşekkür ederim. Röya benim çok sevdiğim kollegalarımlandı. Çok bacarıklıydı, çok talentlıydı. Hamımız bilir ki bugün için Azerbaycan'da Röya ne kadar sevilir. Ben bundan fəxr eləyirəm ki, belə doğrudan da sevilən müğənnilər var Azərbaycanda. Mən ona müvəffəqiyyət arzu eləyirəm. Mən belə qərara gəldim ki, öz məhəbbətimi insanlar üçün onlara həsr edim, mahnı oxuyum. Biri var, bizə yazırlar, biz oxuyuruq mahnını. Biz özümüz də sevirik, çünki biz dünyaya gətirdik də bu mahnını, bəstəkardan sonra. Amma mən xahiş etdim bizim Atrio'dan. Alqışlar səslənsin o qrupu üçün. Ramal var. Ramal mənim üçün mahnı yazdı. Yaşayıram sizlər üçün. Yox, mən sadəcə içimdəki məhəbbətimi sizə istəyirəm göstərim. Qoy gəlsinlər uşaqlarım bura. Görüş ruhuma bir ışık Sizin her biriniz ömrüme yaraşık Ben hayata delice aşık Yaşayıram sevenler için Kimin yüreğinde sevgi var O sevgi de özümü hem işe tapar Mehabbetim dünyaya çatar Yaşayıram ben sizler için Eğer varsa silederler Bütün yollarımız olacak geçen O zaman saadet gelecek Güzel olacak hayat bütün Seni sevin bu beden bu ev Sesinde bir melahat bir ateş versin O sevgi senden uzak değil Çatarsan iste yine bir gün Gözlerim sevgimi hele de Onu tapıram ben bu büyük sahnede Hiç kim bunu bilmir belki de Yaşayıram bir sevda için Kimin yüreğimde sevgi var O sevgi de özünü hem işe tapar Mehabbetim dünyaya çatar Yaşayıram mehabbet için Eğer varsa sinirden O zaman saadet gelecek Güzel olacak hayat bütün Seni sevin bu beden bu ev Sesinde bile muhabbet bir ateşmişse O sevgi senden uzak değil Çatarsan iste yine bir gün Thank you.
Nayla Hanım bir Mehmet'den geldi. Yaman darıkmışam sensiz bu gece. Teşekkür ederim Nayla Hanım. Var olasız. He. Getdim əynimi giyindim, saçlarımı düzəltdim. Nə oxuyuram indi? Sözlərini yenə də yazdı baba vəzir oğlu. Musiqini yazdı Faiq Sücəddinov. Sən getdin uçmağa, qırıldı qanadım. Təşəkkür edirəm.
olduğunu bilmedim. Sen yoksan bir şey olduğunca gülmedim. Her sözümü, her sözümü sen gittin, senle yitirdim özümü. Her sözümü, her sözümü sen gittin, senle yitirdim özümü. Sen gittin uçmağa, kırıldı kanadım. Sen gittin puç oldu her arzum muradım. Sen yoksan gözümde yuhu yok, rüya yok. Sen yoksan benim için bu dünya yok. Sen gittin uçmağa, kırıldı kanadım. Sen gittin puç oldu her arzum muradım. Sen yoksan gözümde yuhu yok, rüya yok. Sen yoksan benim için bu dünya yok. Al seherim gündüzü karaldı. Sen gittin, sen gelen yollar karaldı. Her sözümü, her sözümü sen gittin, seninle yitirdim özümü. Her sözümü, ah her sözümü sen gittin, seninle yitirdim özümü. Sen gittin uçmağa, kırıldı kanadım. Sen gittin puç oldu her arzum muradım. Sen yoksan gözümde yuhu yok, rüya yok. Sen yoksan benim için bu dünya yok. Sen gittin uçmağa, kırıldı kanadım. Sen gittin puç oldu her arzum muradım. Sen yoksan gözümde yuhu yok, rüya yok. Sen yoksan benim için bu dünya yok. Sen benim için bu dünya yok. Sen gittin uçmağa, kırıldı kanadım. Teşekkür ederim. Ben bakıram 100% bilirim ki benim dedem oturup yüreğinden geçirdi ki bu benim lölümdü. Çorabı var ala pezey, köyneyi var çiçey çiçey, köyneyi var çiçey çiçey. Ata kara bala göçey, gel ömrüme benzey kızım. Körpe balam körpe kızım, ata kara bala göçey, gel ömrüme benzey kızım. Körpe balam körpe kızım. Bu mahnı dedem benim için yatanda laylay okuyup. Aksiyon ben size laylayımı okudum. Ona göre de talep edirim. İsteyirim ki siz beni alkışlayarsınız. Teşekkür ederim. Ha. Sevda Mehmet'den gelecek. Cüce. Ne hem mi? Ay ne hem mi? Can Mehmet, can. Mehem mi? Tuvalet kızartmışım. Gel gidelim. Onu bu kıyı bu yoktu ki.
Nə danışırsan? Yox, yox. Öz həyətindəndir. Hə, onda yer. Cücələrim, cip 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 cücələrim, neçə illər mənim dalımca düşüb. Yalvarıb yaxaran sən deyildinmi? Qarşımda hər gün cücə tək büzüşüb. Ağlayıb yalvaran sən deyildinmi? Neçə illər mənim dalımca düşüb. Yalvarıb yaxaran sən deyildinmi? Qarşımda hər gün cücə tək büzüşüb. Ağlayıb yalvaran sən deyildinmi? İndi aç gözünü mənə bax ki sən o yana yaklaşım. Bəlkə görəsəm bir də görünmərəm. Qollarımda mən dəki həsrətimdən. Sən önləyəsəm bir də aç gözünü. Mənə bax ki sən o yana yaklaşım. Bəlkə görəsəm bir də görünmərəm. Qollarımda mən dəki həsrətimdən. Sən önləyəsəm. Sən o yana yaklaşın, bəlkə görəsən bir də görünmərəm. Qollarımda mən dəki həsrətimdən. Sən ölməyəsən bir də aç gözünü. Mənə bax ki sən o yana yaklaşın, bəlkə görəsən bir də görünmərəm. Qollarımda mən dəki həsrətimdən. Sən ölməyəsəm. Teşekkür ederim. Çok sağ olun. Hadi gördüm. He. Çok sağ olun. Deyirəm, keçən ildə balaca cücələri çıxartmışdım. Uca cücələr böyüyüblər, olublar. Toyuq. Gəlir nə? Gəlir Hüseyn Abdullayevdan dostum. İsmail Dadaşov. Teşekkür ederim. İsmail əlim, var olasınız. Thank you.
Sen deme bir nağıldı görmürem. Arzular kesir, arayır seni. En güzel o gün, belki de bir ömürdür bilmirem. Sevgiden kalıp çok üzülmeni. Her gelen bahar dözmür ağlayır deniz. Gem çekir güller bir sensiz. Nevmeler yazır kalbim her zaman sana. Yol çekir gözler bak yine. Gel benim gülüm, ömür geçir artık yeter düşünme gel. Gel benim gülüm, bu sevgiden ayrı düşüp üzülme gel. Geçir artık yeter düşünme gel. Gel benim gülüm, bu sevgiden ayrı düşüp üzülme gel. En güzel günü sen getir bana. Röya hakkında kısa bir şey ne demiyorlar? Röyanın mahnısında, hamsında röyanın yüreği var.
o bizim yazdığımız mahnıları elə oxuyur ki, elə oxuyur ki, orada bir ürək yangısı var. Onun səsinə qulaq asanda, onu diqqətlə baxanda görmək olar. Ona görə o sevilir. Çünki orada özü var, sevgi var, məhəbbət var. Bizim sözlərimizi, bizim mahnılarımızı elə çatdırır ki, hamıya yaxın olur. Hamı özünkü bilir. Bizi də xoşbəxt eləyir nəğmələrdə, özü də gözəlləşir, xoşbəxt olur. Lap təzə bir mahnı oxumaq istəyirəm sizin üçün. Ekskluzivdir ya. Mənimlə qal gələcək Rəşad Rəhimov. Rəşad, alqışlar istəyirəm mənim yeni bəstəkarım üçün. Yenidir ya, birinci mahnısıdır. Mənimlə qal sözləri isə yenə də yağışdakı olduğu kimi Leyli xanımındır. Öpüşünə hasret, öpüşünə ovut.
Teşekkür ederim. Bu bizim yeni mahnımız idi. Düzdür, hazır değilim. Biz bunu Emin Kerim'i aranjman etti. Rəşad, mən tez-tez istədiyi bu konserte çatdıra bilək. Dur gel nazlana nazlana, yarım nazlana nazlana, ceyran nazlana nazlana, gönlüm nazlana nazlana. Teşekkür ederim, çok sağ olun, çok sağ olun Leyli Hanım, çok sağ olun Rena Hanım. Alkışlar istedim ki hanıma. Oy. Çok sağ olun, Qarabağlı balası. Yine de hemşeki kimi, bu Mir Məmmədlilər məni məcbur eləyir ki, onların mahnısını oxuyandan sonra yarım saat mənim bütün damarlarım yığılsın. Hikmət Mir Məmmədli yazdı. Bir xanıma həsr etdik. Gedirəm. Ah, gedirəm, yalanların olmadı.
Hikmet ve Mehmetli. Teşekkür ederim. Var olasınız. Çok sağ olun. Çok sağ olun. Çok sağ olun. Bu alkışlar Hikmet müəllim sizin üçündür. Teşekkür ederim. Sözlerini yazdı Rəna xanım. Adını çekmedim, inciyər birden. Çok sağ olsun. Röya bizim əzizimizdir, canımız, ciyərimizdir. Ne deyirlər? Mahallarımızı ətə qana gətirən, mahallarımızı tamaşaçılara sevdirən və elə sevdirib ki, tamaşaçılar biz də bir daha başlayıblar. Onun vasitəsilə başlayıblar sevməyə. Yəni Röyanın uğuru bizim uğurumuzdur. Allah eləməmişkən Röyanın əgər nəsə bir ayağı axsasa o da bizim yəni uğursuzluğumuzdur. İş orasıdır ki biz ondan yalnız və yalnız uğurlar gözləyirik. Buna çox böyük ümidimiz var. Və əminim. Tək bu qızı Allah qorusun. Tək onun heç bir problemi həyatda olmasın. Yalnız onun başı sənətə qarışsın. Görəcəksən, o çox, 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 çox zirvələr fəth eləyəcək. Hüseyn Abdullayevdən Bahar gələcək. Baharın klip variantı. Demək olarmı Orman? Mənim çox yaxın bir dostum, sevgilim, canım, ciyərim, sevgilim də yozmayım. O mənim üçün yığdı. Baharın lazım olan göstərmək üçün hardasan? Mənə baxıb görməz oldum, küsmüsən nədən? Söz deyirəm, güldürüm ki səni çox üzülməsən. Mənə baxıb görməz oldum, küsmüsən nədən? Söz deyirəm, güldürüm ki səni çox üzülməsən. De sözümü gözləmə, ürəyim əsdi. Yalvarıram sən bugün, ağlama bəsdi. Sözünü gözleme, yüreğim esti. Yalvarıram sen bugün, ağlama besti. Yalvarıram sen bugün,
sözünü gözleme, yüreğim esti. Yalvarırım sen bugün ağlama bestir. Gel o yolda bizi gözleyen bir eşkin sana var. Ben senin ömründen geçen bir gözel daha. Gel o yolda bizi gözleyen bir eşkin. Gördünüz mü? Biz Ülviyə xanımla könül biz əyləşəndə məsləhətləşəndə ki, neyniyək? Orman eşidirsən də. Mən bu diski qoydum, dedim Ülviyə xanım, bir dənə buna baxın. Heç nə demədim. Rejissor kimi baxdı, baxdı özümə dedi ki, bilmirəm, bunu çəkən oğlan rejissordur, operatordur, bilmirəm. Amma onun yığdığı kadrlardan bilinir ki, səni çox sevir. Çünki sən ən məsum, ən təmkinli, ən belə baxışlarını tutub. Orman, çox sağ ol. Mən bu yaxınlarda özümə təzə mahnı yazdırdım, İsəm Əlik yazdım. Sözlərini İsmail, bizim bir dostumuz var, o yazdım sual qrupundan. Evindən bir yerdə. Dedim, uca hirsləndim aya, vəsio. Oxumaq istəyirəm ki, mən ilə mənəm, elə bir mənə ulduz xəstəliyinə tutulmuşam. Frost'a da okuyayım da, her de mene de olur. Ay bravo! Dar, hey, hey, dar, oh. Eşit bre! Sensiz geçtim. Bu çetin yolda dost kazandım. Düşman gördüm, aldanmadım. Seni de azizim tanıdım. İnan ki çok yakından. İndi gel gözlerle dolan ve onlar da beni sen görme istesem. Bir ki alınmaz çünkü ben elbettenem. Senin ömründe röya kalacağım. İndi gel rüzgarlarla dolan ve onlar da beni sen görmeyi istesem. Bil ki alınmaz çünkü ben elbettenem. Senin ömründe bir röya kalacağım.
kalacağım bir rüya. Gözlerimden nur çekildi yaşayıram. Sensiz senli git bir daha dönme geri. Dedim güldüm dertli dertli. Gözlerimden nur çekildi yaşayıram. Sensiz senli git bir daha dönme geri. Yüreğim parayı kopara. Saçlarımı keder dar. Hesretmen üste bere, git bir daha dönme geri. Yokluğunu bile bile anlasam da gile gile. Hesretmen üste bere, git bir daha dönme geri. Git bir daha dönme geri.
Çok sağ olun. Teşekkür ederim güzel hanım. O beni sevenlerden biriydi. Bilirsiniz ne okuyorum? Unutmayın. Sözlerini yazdı Çingiz Əlioğlu. Bayağı təriflədiyim ormanın atası. Teşekkür ederim Çingiz müəllim, var olasınız. Çok sağ olun Vüqar müəllim. Yoxdur, gedib. Ev yox. Çok sağ olun. Pakupka ilə göndərərik. Hoş gördük Nəbi. Eşitmirəm. Mən istəyirəm bütün mahnı mənə alqışlayasınız. Mən bunu istəyirəm sizdən. Çünki axıra yaxınlaşmışıq. Heç olsa evə qucaq dolu alqış aparım özümlə. Ayra. Kipriyinin çətiriyle yuxularda görüştüm. Tellerinin ətrini küləklərdən sarhoşdum. Kipriyinin çətiriyle ox yuxularda görüştüm. Tellerinin ətrini küləklərdən, küləklərdən sarhoşdum. Üstümdə nə tər davə eləyirləri. Onsuz evə tək gedəcəm. Siz yoxsuz, əziyyət çəkməyin. Bax belə, bax belə. Gecədə uzaq rüyalarımda qal. Mən dolanan səs olum, sən seytkin bir xəyal. Unudayılım gecədə uzaq rüyalarımda qal. Mən dolanan bir səs olum, sən seytkin, sən seytkin bir xəyal. Təşəkkür edirəm. Bugünkü konsert doğrudan da möhtəşəm bir konsert ortaya çıxdı və yalnız ona deyə bilərəm ki, bu artıq Röyanın ikinci solo konsertidir.
Tanrı 3'dən deyib, amma Röya üçün 3 yox, 13, 23, 33 olacaq. Çünki Röya ömrünün sonuna qədər xalqına məxsus olan bir xanımdır. Ən əsası, Azərbaycan estradasında və ümumiyyətlə çevrə radio məkanlarda hələ belə bir şey olmuyordu. Hansısa bir ulduz mu, ulduza bənzər mi, yastar mı, süperstar mı, hər hansı birinin konsertinin reklamının ikinci günü biletlər hamı satılmış olsun. Bunu yalnız Röya edir. Keçən il də belə oldu, bu il də belə oldu. Röyanın konsertlərinə bilet olmur. Tapılmır. Bu yüzdən də nədən irəli gəlir? Bu çünki Röyanın özünün sirridir. Bu sirr isə ondan ibarətdir ki, Röya sevilir, Röya sevir və öz mahnılarını ürəkdən ifa edir. Çünki onun haqqında söylədiyinə görə Röya oxumur. Oxuyan isə Röyanın ürəyidir. Ürəkdən dediyim sözlər Röya, bu dünyada nə qədər insan varsa onların içində hamıdan çox sevən, bunu mən deyirəm sən. Elə bəlkə də mənəm. Olmasaydım bu konserti aparmazdım. Sənə olan sevgimdəndir bu. Sənə təbrik edirəm. Bu konsert super idi. Təbrik edirəm səni. Mənimlə Bahən çox sənət dostlarımız. Həmişə konsertlərində hamımız istəyirik ki, vətənlə bağlı konsertimizi bağlayaq. Keçən il mən bunu etdim əskər qardaşlarla. Çünki vətəndə kişi, oğul varsa, deməli vətən özü var. Bizim oğlanlarımız var, deməli vətənimiz də var. İkinci konsertdə istəyirəm, mən özüm hələ ana deyiləm. Amma anam var. Burada eləşən də xanımlar çoxsa anadır. Ana olmağa hazırlaşanlarımız var. Mən hamınızı bağrıma basıram, öpürəm. Allah bütün anaların canını sağ eləsin. Köçən varsa rəhmət etsin, qalan varsa can sağlığı. Mən belə fikirləşdim ki, mən anaya aid mahnı oxusam. Necədir? Düz fikirləşirsiniz? Bu oğlan, tanıyırsınız da, Kərim. Bu oğlan naxaq çıxmadı səhniyə. Ananın bəstəkarı Kərimdir. Təşəkkür edirəm, Kərim, çox sağ ol. Mən məhz ana mahnısı seçdim ona görə ki, ana deyəndə vətəndə var, ərdə var, qohumda var, qardaşda var, dostda var, düşməndə var. Düzdür mü? Musiqisi Kərimdən, sözləri Cabir Novruzdan. Bütün analara hiss edirəm. Çox sağ olun. Ucalır hər gün Arzular, duyğular Aşıb taşırlar Arzular boyatıb Ucalır hər gün Hər gün evladları Cavanlaşırlar Mənim qoca anam Qocalır bütün Aşırlar Mənim qoca anam Mənim qoca anam Qocalır hər gün Aha Taşırlar Arzular boyatıb Ucalır hər gün Arzular, duyğular Aşıb taşırlar Arzular boyatıb Ucalır hər gün Hər gün evladları
kocalır bütün her gün evlatları cavallaşırlar. Benim koca anam, benim koca anam kocalır bütün. Kocalır anam, gören niye bana kocalır anam. Gözüm göre göre kocalır anam, gören niye bana kocalır anam. Ötür bu bin valla payız kış bahar, evlerden toy sesin ucalır bütün. Gülür çiçeklenir cavan analar, benim koca anam kocalır bütün. Ötür bu bin valla payız kış bahar, evlerden toy sesin ucalar bütün. Gülür çiçeklenir cavan analar, benim koca anam, benim koca anam kocalar bütün. Yiğitler, əsr yiğitler səsləndi. Bugün sevdiyiz mahnıları səsləndirdik. Bugün röyayı müşahid edən Nataşa xanım Baliyevanın rəhbərliyi altında Remember Rəqs qrupu, Trio Gala, bizim balaca ulduzlarımız Zənifə və Əvəz, Xalq Çalqaq Alətləri ansamblında Qarda Ubay xanım Qədimova, Kamançada Fəridə xanım Məlikova, bu konsertin təşkilatçısı MM Production Emin Mansurov. Rejissoru Ülviye Könül, Heydər Əliyev adına sarayın bütün əməkdaşlarına, başta Fərhad müəllim Babayev olmaq şərtilə təşəkkürümüzü bildirmək istəyirik. Və bu konsertdə əməyi geçən Rüyanın prodüseri, canı, ciyəri, əzizi xələfi olan Tolik. Və qiyafətimə görə Əmir Əli Şimkəti hükmətə təşəkkür eləmək istəyirəm. Ben sonunda gelin Rüyan'ı alkışlayan. Teşekkür ederim. Sürekli. Çok sağ olun. Teşekkür ederim. Elleriniz, kollarınız, ayaklarınız var olasınız. Çok sağ olun. Sağ olun, salamat kalın. Görüşürüz. Nöbet konsertlerde.